Xoş gördük sizləri yenidən dəyərli izləyicilər. Bu gün Avpark Yaşayış Kompleksinə yaxın ərazidə yerləşən 2 sotda şəxsi tikinti üçün nəzərdə tutulmuş həyət evini təqdim edəcəm. Həyətimizə daxil oluruq. Belə bir geniş qaraj tipli həyətimiz mövcuddur. Ən azı 2-3 maşın yerləşəcək qədər geniş bir həyətimiz mövcuddur burada. Gördüyünüz kimi olduqca genişdir. Evə daxil oluruq. Daxil olarkən bizi belə bir pilləkən qarşılayır. Sağ tərəfdə qardırob üçün yer ayrılmışdır. Ən üst tərəfdə belə bir qonaq otağımız mövcuddur. Mənzilin tikintisində yüksək keyfiyyətli materiallardan istifadə edilmişdir və olduqca geniş bir mənzildir. Mənzil ümumi olaraq 4 otaqdan ibarət və 150 kvadrat təşkil edir. Dəhlizin solunda belə bir istirahət üçün ayrılmış yer var. Qarşıda bizi uşaq otağı qarşılayır, gördüyünüz kimi. Hər bir otaq ayrı-ayrılıqda genişdir. Sol tərəfdə belə bir yataq otağımız mövcuddur. Mənzilin sənədi tam mülkiyyətdir. Sənədində heç bir problem yoxdur. Qazı, suyu, işığı, hər bir şeyi yerindədir. Burada isə digər yataq otağımız mövcuddur. Ev 2 sotda yerləşir. Olduqca genişdir. Dəhlizin sağında belə bir sanitar qovşağımız mövcuddur, gördüyünüz kimi. Son olaraq mətbəxi təqdim etmək istəyirəm. Dəyərli izləyicilər, mənzilin satış qiyməti 110 min manat təşkil edir. Ətraflı məlumat əldə etmək üçün aşağıda qeyd etdiyimiz nömrələrlə əlaqə saxlaya bilərsiniz. Və yaxud da sizin də bu tip satışda olan evləriniz varsa, bizimlə əlaqə saxlaya bilərsiniz.